Həyat gözəldir. Onu maraqlı edən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Xoş gördük, dəyərli izləyicilərimiz, sağlam yaşamağa xoş gəldiniz. Beləliklə ki, biz artıq öz işimizə başladıq. Yaxın yarım saat, daha doğrusu bir saat ərzində ünsiyyətimiz davam olunacaq. Bugün də çox maraqlı mövzumuz var, çox dəyərli qonaqlarım olacaq. Mərkəzi klinikanın özəl həkimləri bugün proqramımın qonaqları da odur ki, diqqətiniz bizdə olsun. Biz bugün nələrdən danışacaq və əsas başlayacaq mövzumuz nə olacaq, indi anonslarımızdan biləcəyik. Bu dəfə sağlam yaşamağın qonaqları mərkəzi klinikadan dəvətli tibb üzrə fəlsəfə doktoru neyrocərrah Coşqun Məmmədov və reanimasiya şöbəsinin müdiri alqoloq-reanimatoloq doktor Vüqar Əbdülkərimov olacaqlar. Bu dəfəki proqramda insultlar, onların cərrahi və invaziv əməliyyatları və reanimasiyadakı müasir müalicəsi haqqında danışacaq. Həftə içi 5 gün sağlam yaşamaq Xədicə Əsənan qızının təqdimatında ictimai kanalda. Belə, dəyərli izləyicilərimiz, anonsları bərabər izlədik və qonaqlarım da artıq buradadır. Məmnuniyyətlə onları təqdim etmək istəyirəm. Beləliklə, mərkəzi klinikanın neyrocərrahı Coşqun Məmmədov və alqoloq-reanimatoloq Vüqar Əbdülkərimov. Gəlin, xoş gəldiniz hər ikinizdə. Biraz ağır-ağır gibisiniz. Salam, xoş gördük. Necəsiniz? Xoş gördük. Hər şey qaydasındadır. Buyurun, zəhmət olunuzu yeyin. Rahatlayın, rahat-rahat əyləşək və dəyərli izləyicilərimiz, bizim qonaqlarımıza suallarınız olarsa, bizə zəng eləyə bilərsiniz. Əlaqə nömrəmiz 404-11-79-dur və biz artıq başladıq. Əlbəttə, istəyirəm biraz pozitiv notlarla başlayaq, bir təbəssümlə girəcəm bu mövzuya. Çünki yaşadığımız sürədə hər zaman olduğu kimi, yəni, bilinmir ki, bugün sabahı nə ola bilər, hər birimizin başına müəyyən problemlər gələ bilər, müəyyən sağlıq problemlərimiz ola bilər, amma yetər ki, onun zamanında aşkar edək, yetər ki, doğru ünvana gedək və doğru həkimlərə yönələk. Və bu işdə biz sizə yardımcı oluruq. Çox dəyərli qonaqlarım var, bir daha xoş gördük sizi. Hərəmizin dilindən bir anons edək. Yaxın bir saat ərzində, konkret yaxın olaraq... Yaxın bir saat ərzində biz əsasən onurğa xəstəlikləri haqqında danışacaq və onurğada yaranan yəni ağrılar, bunların səbəbləri nə ola bilər və müalicə metodları nədir? Hı-hı. Həm müasir müalicədən danışacaq, həm minimal invaziv müalicədən danışacaq, hansı ki, Respublikada çox az yerlərdə olunur bu əməliyyatlar. Belə. Və bizim doktorumuz da... Vaxtımız qalsa biraz da yəqin ki, beyindəki insultlarla əlaqədar onların həm invaziv müalicələri, həm də müdaxilə sonrası reanimasiyadakı müalicələr haqqında əgər vaxtımız qalsa danışacaq. Mütləq və imkanınız varsa, suallarınız da varsa bizə zəng edə bilərsiniz. Əlbəttə, onurğa ilə bağlı olan xəstəliklərin ən geniş yayılanı biz bilirik ki, onurğada fəqərələr arasında olan yırtıqlardır, disk sürüşmələrdir və sizə ən tez-tez və çox rast gəlinən problemlər hansılardır, tutaq ki, müraciətlərdən? Ümumiyyətlə, bu onurğa xəstəlikləri adətən ağrılarla, şikayətlər olaraq ağrılarla başlayır və bəzən də ola bilər xəstələrin uzun müddət keçdikdən sonra yerişləri pozulur, qamətləri pozulur. Bu ağrılar bəzən ayaqlara, əllərə vurur. Belə şikayətlərlə adətən gəlirlər. Ən son gecikmiş hallarda isə təbii ki, şikəstlik başlayır. Yəni, xəstə artıq yeriyə bilmir və yaxud da əllərindən, ayaqlarının hərəkət edə bilmir. Bu şikayətlərdən gəlirlər. Amma təbii ki, bu mərhələyə çatdırmaq lazım deyil. Vaxtında müayinə edib, diaqnozu qoyub və cərrahi əməliyyat gərəkmirsə, cərrahi əməliyyat gərəkmirsə, konservativ müalicə, fizioterapiya və digər alqoloji müalicələrdən istifadə etmək lazımdır.
Ən çox geniş yayılan problemlərdən də məhz ən çox degenerativ xəstəliklər, degenerativ xəstəliklər belə deyək, bunlar yayılır. Bundan əlavə bizdə onurğada travmalar ola bilir, şişlər ola bilir, infeksion xəstəliklər ola bilir. Və onurğada infeksion xəstəliklər. Bəni. Onlar özlərini biruzə verirlərmi? Tutaq ki, onların da çoxsu ağrı ilə biruzə verir. Eyni şikayətlər olur əslində, hamısında eyni şikayət olur. Əslində, baxarkən bəzən deyirlər ki, heç nə yoxdur. Amma müayinədən sonra görürük ki, məsələn, hansısa fəqərəsi sınıb. Patoloji sınıq deyirik biz buna. Bu həm şişdən ola bilər, həm də ki, osteoporoz nəticəsində sınmalar ola bilər. Nəticə olaraq bütün onurğa ilə əlaqədə bütün problemlər bizə istənilən halda ağrı olacaq. Ağrı ilə gəlir və ya nevrolojik əksikliklə, defisitlə gəlir. Əgər nevrolojik defisitlə gəlirsə, onsuz da demək ki, biraz geç qalmışıq, daha əvvəl gəlməli idilər və nevrolojik defisitlə gəldiyində çox vaxtı direkt əməliyyata məsləhət görürük. Amma əgər defisitlər meydana gəlmədən əvvəl ağrı ilə və ya yüngül keyləşmələrlə müraciət eləsələr vaxtında bunu daha az invaziv və ya invaziv olmayan, deyək ki, konservativ müalicələrlə və ya fizioterapiya ilə qarşısını ala biliriksə, biraz daha ileri mərhələdə az invaziv dediyimiz, yəni qansız, narkozsuz elədiyimiz, bizim alqoloqların elədiyi invaziv müdaxilələrdir. Deyək ki, bel yırtıqlarında ya lazerlən, ya radiofrekans dediyimiz alətlə girib o qırıcanı əridirik. Narkozsuz, qansız, bəli. Və ya deyək ki, bu da əməliyyatdır, eləmi, yoxsa? Minimal invaziv sayılır, çünki qan yoxdur, narkoz yoxdur, xəstənin bir çox əməliyyatlarda ümumi vəziyyəti ağır olanda ona narkoz verilənmir deyə əməliyyat riskli olur. Amma invaziv girişimlərdə elə bir əks göstəriş yoxdur. Bunların xaricində, bu bel yırtıqlarının xaricində əgər şeydə sümüklərdə dediyimiz o qırıqlar, patolojik qırıqlar olursa və əməliyyat olunacaqsa əməliyyat olunur. Əgər tam şey deyilsə, onlar da yenə qansız, perkutan olaraq vertebroplastika dediyimiz yenə qansız girilib onurğanın içində sement vururuq. O da yenə minimal invazivdir və ya əgər ona imkan yoxdursa, onda açıq şəkildə cərrahlar, beyin cərrahlar yoldaşlar onu açıb instrumentasiya və ya sementləmə işləmlərini eləyir. Bunların xaricində faset dediyimiz oynaqların degenerativ xəstəlikləri olur. Onlara biz yenə invaziv olaraq blokada ilə onun ağrılarını ortadan qaldırırıq. Əgər daha ileri mərhəl olub stenoz, spinal stenoz dediyimiz xəstəlik olarsa, yenə cərrahlar girib onu, yəqin coşun doktor da ondan danışacaq, girib onu açıq şəkildə əməliyyatlar eləyirlər. Biz bugün onurğa xəstəliklərindən danışırıq və ən geniş yayılanı hər halda bayaq biz sadaladıq. Sizi də narahat edən məsələlər varsa, bizə zəng eləyə bilərsiniz. Proqramımız canlıdır. Artıq ekranda da görürsünüz əlaqə nömrəmizi. Çox dəyərli həkimlər bugün bizimlə bərabərdir. Əlbəttə ki, hər ikisi də mərkəzi klinikada çalışır və ümidvaram ki, biz bu sahədə ən əsası bizi narahat edən hər hansı bir məsələ varsa, onları bugün açıqlayacağıq və bayaq həkimlərimiz söylədi ki, onurğada istənilən problem varsa, hər halda o ağrı ilə bizə bu simptomları hiss etdirəcək. Amma bir məsələ var ki, bu ağrı olduqda biz həkimə gedib müraciət eləyirikmi? Hansı hallarda, hansı ağrılar daha ciddi olmalıdır və biz bunu artıq ciddiyyətinin fərqinə varmalıyıq? Çünki hətta bu yaxınlarda Türkiyədən mənim qonaqlarım gəlmişdi. Evdə körpə uşaq xəstə olduğu üçün atası uşağı əlib qaldırdığı halda çox şiddətli bir ağrıları oldu, doğrudur. Və bazar gününə təsadüf olduğu üçün, yəni tanıdığım həkimləri tapa bilmədim və nəticədə mərkəzi klinikaya gəldim. Sözümün kökü var burada və gələrkən inandırım sizə, ağrı o dərəcədə şiddətli idi ki, adam addım ata bilmirdi. Və arabada onu gətirdik. Nəysə, sağ olsunlar, ilkin müdaxilə olundu və biz həkim olmayan insanlar artıq bilirik ki, bu kimi ağrılar olduqda blokada deyilən bir müalicə üsulu var ki, yəni bu prosesi uzatmadan, bu şiddətli ağrıları götürməkdən ötürü doğrudur. Bu bizim elədiyimiz işləmlərdir. Blokada biraz daha, belə deyim, loru dilində hamı rahat anlasın deyə deyilir, amma o blokadan altında ciddi sadəcə blokada eləyib ağrını götürmək deyil. İlkin olaraq xəstəliyin əsasını müalicə edən metodlara da
vətəndaşlar blokada deyir. Halbuki bu, müalicəvi bir üsuldur. Məsələn, biraz əvvəl dediyim fasiyet sindromunda biz blokada adı ilə nörolizis eləyirik onu. Adı xalq arasında blokada gedir, amma nəticəsində o fasiyetin ətrafındakı ligamentlər atrofi olduğu üçün o degenerasiya və o ağrı ortadan qalxmaqdan başqa patologiyanın özü də ortadan qalxır. Biz qayıdacaq bu məsələyə, unutmayın sözünüzü. Seymur bəy telefon xəttimizdədir. Hər vaxtınız xeyir olsun. Salam, xanım. Salam, xoş gəldiniz. Xanım, mən həkimlərə sualım oldu ki, mən dekabr ayının 5-i əməliyyat olmuşam. Aha, keçmiş olsun. Elis L4 sakralarası diskin yırtığından 7-14 mm. Bir də L4 sakralarasında stenoz var idi, o stenozun götürülməsindən. Mən bunun fəsadda, mən hal-hazırda əyaqlarımda ağrı var, dərman atıram, dərmandan sonra, yəni ki, ağrı şeyləşir. Dərman qəbul edirsiniz? Bəli, dərman adını deməyim, dərman qəbul edirəm, ağrı sakitləşir. Amma yenə əməliyyatdan qabaq olan ağrı daha şiddətlidir. Həkim də bir 6 ay bunun çəkəcəyi demişdi. Bu, yəni ki, onu sual verirdim ki, nə qədər çəkər Təşəkkür edirəm sualınıza görə. Diqqətlə izləyin, buyurun. Çox sağ olsun seyircimiz, çünki bizim biraz əvvəl onurğa ilə əlaqədar xəstəliklərdə danışanda bu məqamı unutmuşuq. Bu təkcə stenoz əməliyyatında yox, lap qırıc əməliyyatından sonra, hər hansı bir onurğa daxili əməliyyatlardan sonra onurğa daxilində fibroz istədiyimiz bir çapıq toxuması meydana gəlir. Bu əslində insanın müqavimətidir, yəni insanın o tərəfi müalicə eləmək üçün oranı birləşdirməyə çalışır. Fibroz toxumalar, granulyasiya toxuması meydana gəlir. Daha sonra bunlar necə ki bir yerimiz kəsilib, sonra ora sağalmağa başlayanda necə ki dərini kənardan çəkir. Eyni şey onurğanın içində meydana gəlir. Aha, yəni bu ağrı... O onurğanın içində meydana gələn fibroz toxumalar ətrafdan hər toxumanı çəkdiyi üçün sinir toxumasına çəkir və ağrısı əmələ gəlir. Amma təxminən nə qədər uzanmalı? Və öncəki ağrıdan daha çox olur. Biraz da yanma şəkilində olur. Bu ağrılar doktor ona 6 ay deyib, bəzən 2 ilə qədər çəkir. Çünki o fibroz toxumanın əriməyi lazımdır. Bu xəstələrdə biz düzdür əvvəla MRT-nin təkrarı lazımdır kontrastlı olaraq. Əgər burada biz fibroz toxumanın əmələ gəldiyini görərsək, biz bunlara RAX kateter dediyimiz bir kateterlə girib skopiyanın altında o çapıq toxumaların yerini təsbit edib onları əridirik. Və ya yenə çox yeni bir üsuldur, fibroskop epiduroskop dediyimiz quyruq soxumundan kamerayla giririk, əməliyyat bölgəsinə qədər gedirik. Oradakı o çapıq toxumalarını görüb... Yəni spaykalardan mı söhbət edir? Spaykalardır, rus dində dediyimiz spaykalardır, bəli. O spayka dediyimiz çapıq toxumalardır, bəli. Onları biz xüsusi maddə ilə əridirik. Kateter qoymuş olsa, katederda bir 2 gün və ya 3 gün qala bilir. Ondan da bu problem... həll olunur. Amma əlbəttə altında başqa bir şeylər də çıxa bilər. Əməliyyatdan sonra olur onsuz da bunlar. Yəni, 2 il müddətində bu şiddətli ağrılara dözmək də var. Başlamağı da əməliyyatdan 1-2 ay sonra başlayır. Sırazı başlamır. 1-2 ay sonra başlayır, bəli. Və müalicəsi də... İstər-istəməz bir düşüncə yaranır ki, mən əməliyyat olmuşdum ki, bu ağrılardan azad olum. Daha tam tərsinə 2 qat bu ağrılar çoxalır. Burada bir xüsusiyyət daha var. Bu xəstələrin təkrar əməliyyat olmağı da risklidir. Çünki o çapıq toxuma meydana gəlmək o vücudun verdiyi cavabdır. İstənilən halda mı? Xəstələrdə olmur. 10 xəstədən birində, belə 100 xəstədən üçündə deyil. Hər kəsdə olmur. O da seyircimiz biraz şanssız olubdur. Bəli. Amma yəni 2 ildən sonra bu problem aradan qaldırıla bilər. Və ya 2 il gözləmək istəmirsə, ağrı mütəxəssisinə müraciət edəcək. Oradan fibrolizis dediyimiz, çapıq toxumanı əridən bir maddə ilə əridəcək. Sizə gəlib müraciət edəsə, bunu izləyə bilərsiniz mi? Bəli, amma görüntüləmələri ilə bir yerdə gəlsin. Verilişimizi diqqətlə izləyin. Arada əlbəttə ki, telefon nömrələri də görəcəksiniz. Buyurub yaxınlaşa bilərsiniz. Vüqar bəy, sizə əlindən gələn köməyi hər halda əsirgəməyəcək. Sağlam həyat sizə diləyirəm və təbii ki, söhbətimizi davam etdiririk. Bu arada onurğa ilə bağlı suallarınız varsa, bizə zəng eləyə bilərsiniz. Bizim çox dəyərli həkim mütəxəssislərimiz bizimlə bərabərdir və onurğa ilə bağlı bizi narahat eləyən məsələlərə toxunmuşuq. Düşünürəm ki, onların səyi nəticəsində bir balaca da biliklərimiz artacaq. Hər halda tibb bildiyimiz kimi yerində durmur. Günü-gündən inkişaf edir, yeniliklər var. Burada istər invaziv müdaxilə olsun, istər müalicəsində olsun. Bəzən deyirlər ki, təbii ki, yəqin ki, yırtığın ölçüsündən asılı olaraq. Elə bir proloterapiya, aha, yadıma düşdü, proloterapiya vasitəsilə sanki bu yırtıqları aradan qaldırmaq olar və əməliyyatlara artıq ehtiyac qalmır.
Bunu kimə ünvanlayır? Sizə yenə. İndi bunun dediyim ki, bizim elədiyimiz iş, biz dedik minimal invaziv. Bunu deyəndə o yırtığın, yəni disk dediyimiz qırağında anulus fibrosus dediyimiz bir toxumadır, içində də nukleus dediyimiz. Maye var. Maye deyil. Bu gelabraz maddədir. Bunları biz girib ya əritmək, ya da sormaq metodu ilə onun miqdarını azaltmaq lazımdır. Bunu biz lazerlə eləyə bilərik. Lazer nukleoplastikası gedir. Bu nukleoplastika radiofrekans ola bilər. Bu prolaterapiya ola bilər. İndi son zamanlarda o diskin yerinə başqa mayələr vurulur. Və ya azonoterapiya, intradiskal azonoterapiya eləyir. Bu onun həm qırıcasını biraz toparlamaq kimi olur, həm də bu degenerativ disk dediyimiz və ya black disk, qara disk dediyimiz bir xəstəlik var ki, onu bir çox xəstə bilmir. Çünki biz daha çox belinə əlaqədar olanda ya yırtıqlar, ya protruziyalardan danışırıq. O black disklərdə də yenə azonoterapiya nəticəsində onun oksigenlənməsi artıb, degenerativ diskin müalicəsi danışılır. Amma bunların hamısı da minimal invaziv biz deyirik. Dediyim ki, bu prolaterapiya ola bilər, bu kök hücrə ola bilər, bu PRP ola bilər, bu nukleoplastik ola bilər. Bütün bunların da mərkəzi klinikada tətbiq etmək mümkün deyil, eləmi? Nukleotomiya dediyimiz bir üsul var. O, biraz daha böyük katedrına, yəni bir 3-4 milim diametri olan kanula ilə girilir diskin içinə və o diskin içindən aspirator kimi bir şey düşünün. Aspiratorlar o diskin içəriyi aspirasiya olunur. Hətta sonra o maddənin özünü də biz istəsəz xəstəyə veririk, gedir baxdırır. Yəni, o diski götürür. Onu nə üçün biz əməliyyat etdiririk? Daha məntiqli olmaz mı? Bunu hamıya eləmək mümkün deyil. Kimlərə etmək olar və kimlərə etmək olar? Dediyimiz odur ki, biraz əvvəl dediyimiz, əgər bunları eləyib də nəticə almama ehtimalımız olur. Çünki bəzən disklər kirəçlənir və elədiyimiz işləmdə disk küçülmür. Bunun müayinə zamanı biz görə bilmirik mi? Kirəçlənib mi, yoxsa yox? Hər zaman görməyə bilirik. Amma görə bildiyimiz tərəflər də var. Əgər qırıca ekstrude olubdursa, yəni qırıca yerindən çıxıb, disk yerindən çıxıb spinal kanala giribsə, onda minimal invazivin bir mənası yoxdur. Onda direkt cərrahlara əməliyyat elətdiririk. Və ya bu müdaxiləyə yəni şikayət eləmədən əvvəl nevrolojik defisitlərə əmələ gəlibdirsə, onda da uca invaziv müdaxiləyə geç qalınıbdır. Onda dərhal cərraha gedib əməliyyat olmağa ehtiyac var. Ümumiyyətlə, cərraha müraciət etmək bir balaca, haradasa içimizdə bir təlaş hissi yaradır ki, cərraha gedib müraciət eləsən, mütləq mənə deyəcək ki, gəl sənə əməliyyat eləyim. Və bu kimi ağrılar olanda, əlbəttə ki, biz çalışırıq ətrafımıza öncə söyləyək, onlardan bir məsləhət alaq, nə bilim, isidici müəyyən kremlərdən istifadə edək, müəyyən plastirlərdən istifadə edik və yaxud da ki, şiddətli ağrılar olduğu halda müəyyən bu blokada dediyimiz bu iynələrdən, hətta öz başına belə özümüz gedib apteklərdən alıb vururuq. Bunun ümumiyyətlə bir təhlükəsi var, Coşqun doktor? Təbii ki, hər bir şeyin təhlükəsi var. Birincisi, ilk növbədə o iynələr həm bizim mədə bağırsaq sistemimizə pis təsir edə bilər. Məhəndə hətta praktikada görmüşəm, uzun müddət biz qeyri-steroid iltihab əleyhinə dərmanlar istifadə edən xəstələrdə hətta mədə perforasiyası belə mən görmüşəm. Yəni, təbii ki, əgər bir iynə, iki iynə vurduz keçmirsə ağrı, demək nəsə başqa bir şeydir, yəni biraz yoxlatdırmaq lazımdır. Və yoxlananda da mütləq həm nevroloji müayinəsini aparmaq lazımdır, həm belə deyək, ortopedik müayinəsini aparmaq lazımdır xəstənin, həm dinamiki müayinəsi. Məsəl üçün, bəzi xəstəliklər var, adı MRT-də görməyə bilərik biz onu diaqnostikasını. Ancaq dinamiki müayinə zamanı, məsələn, dinamiki rentgen müayinələri zamanı xəstədə listezin olduğunu və yaxud da foramenlərin sıxılmağını görə bilərik biz bunu. Adi, ancaq MRT müayinəsində isə biz bunu görməyə bilərik. Və təbii ki, son mərhələ olaraq MRT müayinəsi. Daha sonra kompüter tomografik müayinədə də bəzən biz elə şey görürük ki, MRT müayinəsində görməyə bilərik. Və təbii ki, maksimum biz çalışırıq xəstələri cərrahi əməliyyat eləməyək, amma bəzən olur ki, cərrahi əməliyyatsız qaçılmazdır. Çünki baxırıq ki, məsələn, başqa üsulla bu xəstələr şəfa tapmayacaq. Zatən bu xəstələr, bizə müraciət eləyən xəstələr adətən bütün hər şeyi dənir, axırda yəni
Yaxşı ki, dözür, ən başqa hər şey müayinələrdən keçir, hə, bütün müalicələr eləyir, effekt olmayanda bizə gəlir, adətən bizə elə gəlir. Və yaxud da elə şiddətli ağrılarla gəlir ki, bütün digər müalicə edən həm fizioterapeut, həm alqoloq edirək deyir ki, sizə əməliyyat lazımdır və bu da təbii ki, sinirin sıxılma dərəcəsindən asılıdır. Yəni, dediyimiz kimi, əgər sinir şiddətli sıxılırsa, burada artıq bir dekompresiya lazımdır, yəni siniri azad etmək lazımdır. Təbii ki, burada bu ağrıdan ən azacaq ümumiyyətlə, təkcə disk yırtığı olmaya bilər. Bəzən xəstələr müraciət edir bizə, deyir ki, məndə disk yırtığı yoxdur axı, niyə mən əməliyyat eləyirsəm? Amma biz başa salmaq istəyirik ki, bizdə ümumiyyətlə neçə illər ancaq disk yırtığı ilə demək olar ki, əsasən beyin cərrahları məşğul olub, amma təkcə beyin cərrahisində disk yırtığı deyil onurqada. Digər xəstəliklər də olur. Məsəl üçün, adı listez olur, fəqərələrin sürüşməsi. Ondan sonra spinal stenoz, yəni bəzən olur fəqərələr qalınlaşır, bağ aparatı qalınlaşır və sinirləri sıxmağa başlayır patolojik olaraq. Ondan sonra spondiloz xəstəliyi, osteoporoz nəticəsində fəqərələrdə yumşalmalar başlayır və fəqərələr çökməyə başlayır, çökmə sınıqlar əmələ gəlir xəstələrdə. Yəni, orqanizmdə bu dönəmdə nə baş verir ki, bax, bu kimi problemlərlə biz rastlaşırıq? Təbii ki, dinamiki xəstələr adətən çox hərəkətli həyat tərzi sürməmələri. Bundan sonra yaşlatdıqca insanda, orqanizmdə kalsium miqdarı düşür. Kövrəkli baş verir. Bəli. Bunlar hamısı ona dəlalət edir. Və xəstələri biz müayinə edərkən təkcə disk yırtığını yox, digər şeyləri də araşdırırıq və təbii ki, cərrahi əməliyyat bir son şans kimi, son şans kimi gedirik və cərrahi əməliyyatlarda da, yəni bunda da daha müasirləşmə gedir bu dəqiqə və cərrahi əməliyyat eləyəndə artıq həkim yaxın dönəm sonuçlarının fikirləşmir ki, məsələn, hə, bir ay, iki ay yaxşı olacaq, amma bəzi xəstələr gəlir, deyir ki, mən hə, bir il yaxşı oldum, bir ildən sonra yenidən ağrılar başladı. Bu şeylərin baş verməməsi üçün əməliyyat vaxtı, əgər ciddi osteoporoz, ciddi listez varsa, burada artıq həm də dekompressiyadan əlavə biz füzyon, yəni gələcəkdə bu fəqərələri birləşdirilməsi, yəni fəqərədə möhkəmləşmə prosesini də etməliyik əməliyyat zamanı. Bu tip əməliyyatlar daha müasir olduğu üçün uzun dönəmdə daha yaxşı effekt verir. Yəni, həm təkcə bir ay, iki ay yox, ömürlük olur belə deyək də bu əməliyyatda. Amma digər tip əməliyyatlar isə təkcə disk yırtığın xaric olunmasında bu xəstələrdə adətən bir il, iki il, üç ildən sonra yenidən ağrılar baş verir. Və yaxud da əməliyyat olunur, həmən sonra yenidən ağrılar baş verir. Ona görə də əməliyyatı mütləq füzyonla bərabər etməsi daha məsləhətli sayılır hal-hazırda, yəni dünya praktikası da budur. Ancaq diskektomiyanı biz sekvestrlarda edirik, yəni böyük həcimli disk yırtıqlarında, hansı ki bilirik ki, bu ağrıyan budur və bu bir qısa müddət vaxtında əmələ gəlir. Məsələn, siz dediyiniz kimi nəsə götürdü, başladı ağrılar, yəni birdən-birə başladı. Bu o deməkdir ki, oradan disk yırtığı pırtladı, çıxdı kanala və siniri sıxır. Bu zaman diskektomiya, sekvestrektomiya daha kömək edir. Amma digər hallarda isə xronik ağrıları var, məsəl üçün illərlə də ağrıyır və baxırıq ki, diskin də elə, ölçüsü də elə də böyük deyil. Bütün müalicələri də bu adam istifadə edib, yenə də ağrısı keçmir. Bu xəstələrdə təkcə diskektomiya kömək etmir. Yəni, diskektomiya edən xəstələr yenidən bir il, iki ildən sonra yenidən müraciət edir bizə. Bu xəstələrdə həm də biz füzyon etməliyik ki, həmin səviyyədə, səviyyəni biz immobilizə edək bir növdə. Bir də bu, belə bir şey deyim, yəqin siz əsas soruşmaq istədiyiniz, biz bunlardan necə özümüzü qoruyaq? Əlbəttə, tam elə ora gələcəkdir, çünki bu işin, başa düşməsi, bu işdəki qorumaq məsələsi belədir ki, həqiqətən bizim orqanizm durmadan yıpranmağa, tükənməyə proqramlanmışdır. Yəni bu iş belədir ki, çox hərəkət eləyərsən,
oynaqların zədələnir, travmatik problemlər yaşayırsan, heç hərəkət eləməsən, duz yığımı dediyimiz artrozlara bağlı. İdmançılar əzələrini durmadan gücləndirir, bu səfər qısa əzələyə bağlı problemlər yaşayır. Durmadan gərmə hərəkətləri yersən, əzələlərin zəifliyi ilə əlaqədar problemlər çıxar. Bizim həyatda hər şeydə olduğu gibi, burada da hər şeyin dəngəli olmağı vacibdir. Doğrudur. Əzələlərini də həm gücləndirəcəksən, həm də gərməsini eləyəcəksən, oynaqları həm hərəkət elətdirəcəksən, həm də qoruyacaqsan. Amma buradakı ən vacib şey, yəni tibbi olaraq, bizim xəstəxananın ən çox güvəndiyimiz tərəfi, ən çox tərifləndiyimiz tərəfi odur ki, biz multidisiplinər yaxlaşırıq hər xəstəyə. Yəni, bunun fizioterapevti də var. İndi biz ikimiz gəlmişik, amma bu iş təkcə beyin cərrahı və ya alqoloqla əlaqəli bir şey deyildir. Fizioterapevti də var bu işin içində, nevropatologu da var. Əgər oynaqla əlaqədar sistemik bir xəstəlikləri varsa, revmatologu da var. Yəni, bu bir multidisiplinər, çox həkimli bir xəstəlikdir. Ona da bizim üstünlüyümüz odur ki, biz bir adam və ya iki adam bu işin üstündə deyilik. Biz kollektiv olaraq. Mən bunu çox gözəl bilirəm, doğrudur. Və burada əslində iki məsələ var, çox önəm daşıyır hər birimiz üçün. Bir, bizim tibbi sığortamız olsaydı, mən əminəm ki, heç sizin xəstəxanada boş otaq olmazdı və həkimlərimizin işi onsuz da bilirəm çox ağırdı və yəni, dəfələrlə sizin xəstəxananıza gəlirəm və görürəm həqiqətən oradakı sıraları filan, amma hər bir insan da çox rahatlıqla artıq bir şikayəti olsa belə gidib həkimə müraciət eləyəcək ki, biz bilirik ki, bugün bu lüksü hər bir kəs özünə yaşada bilmir, çox təəssüf, amma ümidvaram ki, artıq tezliklə İnşallah o problem də aramızdan qaldırılacaq. Dəyərli izləyicilərimiz, madam ki, biz onurğamızdan danışırıq və çox dəyərli həkimlərimiz bugün bizimlə bərabərdir. Hər halda bu ağrını yaşayan onlar bilirlər ki, bu nə deməkdir və yaş artdıqca və təbii ki, bununla əlavə bizim kilomuz artdıqca, həyatımızın yükü artdıqca, bax, bütün bu yük bizim onurğamızın üzərinə düşür. Və əlbəttə ki, bəzən bu fəqərələr arasında olan disk sürüşmələri, yırtıqlar da olur, sinir sıxışmaları, elə deyilmi? Siz daha yaxşı olardınız, şərh edilərsiniz, doğrudur. Fəqərələrin sınması, fəqərələrin sürüşməsi. Əlbəttə, sümüklərin kövrək olması və bütün bunun fonunda, düşünün, gün ərzində axşam evə gəldiyimizdə də biraz evdə yüngül var, bir bazarlıq eləyib evə gəldiyimizdə əlimizdəki bu yük, üstəlik bizim bədənimizin əlavə yükü, elə deyilmi? Bir də sümüklərimizin kövrəkliyi, təbii ki, bu stresi yaşamaq hər bir orqanizmə tab gətirməyə bilər. İstənilən halda hansısa bir problem ola bilər. Hətta evi təmizlədiyimiz halda, bu daha çox xanımlar yəqin ki, rastlaşır, düzgün əyilmədikdə, ağır yükü qaldırdıqda, sərt bir hərəkət etdikdə artıq bax, bu vəziyyət yarana bilər. Amma bax, bu halda biz nə etməliyik? Əlbəttə ki, həkimə getməliyik və kaş ki, elə bir imkanımız olsa da, həqiqətən də mərkəzi klinikanı hər zaman seçək. Çünki orada həqiqətən dəyərli həkimlər bir ünvana toplaşıb və burada müdaxilə də biraz fərqlidir. Və əslində, bayaq bir sual verəcəkdim ki, sizə, tutaq ki, bu şiddətli ağrılarla gələn bir pasiyent, təbii ki, o bilmir ki, onurğasında hansı bir problem var. Burada qızıl standart deyilən müayinə üsulu hansıdır? Biz bax bu suala qısa fasilədən sonra cavab tapacaq. Bu arada suallarınız varsa bizə zəng eləyə bilərsiniz. Bu dəfə sağlam yaşamağın qonaqları Mərkəzi Klinikadan dəvətli tibb üzrə fəlsəfə doktoru neyrocərrah Coşqun Məmmədov və reanimasiya şöbəsinin müdiri alqoloq-reanimatoloq doktor Vüqar Əbdülkərimov olacaqlar. Bu dəfəki proqramda insultlar, onların cərrahi və invaziv əməliyyatları və reanimasiyadakı müasir müalicəsi haqqında danışacaq. Həftə içi 5 gün sağlam yaşamaq Xədicə Əsənan qızının təqdimatında ictimai kanalda. Belə, biz hətta siz fasilə zamanı izləyərkən bizim reklam çaxlarımızı, burada biz söhbətimizi devam etdirirdik. Dəyərli izləyicilərimiz, onurğa ilə bağlı şikayətləriniz varsa, bu vaxtı əldən qaçırtmaq olmaq, çünki çox dəyərli həkimlərim bugün bizimlə bərabərdir. Mərkəzi klinikada çalışırlar. Bir daha onları təqdim etmək istəyirəm. Neyrocərrah Coşqun Məmmədov və alqoloq, reanimatoloq Vüqar Əbdülkərimov. Şikayətləriniz varsa bizə zəng eləyin. 404-1179 əlaqə nömrəmiz. Reklamlardan öncə bir sual səsləndirdim ki, istənilən ağrıların nəticəsində müayinə olunmaq üçün qızıl standart
sayılan hansı müayinə üsuludur və bunu biz pasiyent olaraq öz başına gedib o müayinədən keçib sonra sizin yanınıza gəlməli, yoxsa kim bizi yönətməlidir? Biz ümumiyyətlə birinci mütəxəssisə müraciət etməli və mütəxəssis müayinə nəticəsində, yəni nevroloji və ortopedik müayinə nəticəsində belə deyək, bizi müəyyən, onun başında müəyyən fikirlər əmələ gəlir ki, bu xəstəlik ola bilər, bu xəstəlik ola bilər və differensiasiya etmək üçün müayinələrə göndərir. Bu müayinələr əslində qızıl standart rentgen müayinəsidir, belə deyək. Rentgen, dinamik rentgen müayinəsi bu qızıl standartdır. Əgər burada bir şey tapa bilmədiksə, o zaman MRT və yaxud da kompüter tomografiya etmək məsləhət görülür. Xəstələrin özlərinin MRT-yə gedib gəlməsi biraz onların özlərinə ziyandır. Çünki ikinci dəfə bu xərcdir. Yəni, belə deyək, biz bəlkə həmin nahiyyənin MRT-sini istəmirik. Və yaxud da o istədiyi şeyi biz görməyəcəyik orada. Ona görə mütləq birinci həkimə müraciət etmək lazımdır və həkim müayinə nəticəsində. Bəzən xəstələr mənim yanıma gəlir, deyir ki, bəlkə MRT eləyək. Və müayinə nəticəsində deyirəm ki, sizə ehtiyac yoxdur MRT-yə. Yəni, həm artıq xərcdir, həm də heç nə çıxmayacaq. Mən artıq bilirəm, sizdə heç nə yoxdur. Xəstələr yenə də gedib pul ödəyir, MRT olunur və görürlər ki, heç nə yoxdur. Yəni, bəzi xəstələr mənə inanır, heç etmir, müalicə yazırıq, keçib gedir ağrılar. Yəni, ona görə mütləq müayinədən sonra həkim bunu göndərməlidir, yönətməlidir və ondan sonra təbii ki, bu bizim simptomlarla müalicə etmirik də, bilirsiniz, 21-ci əsrdir. Simptomlarla laborator instrumental müayinələrin üst-üstə düşərsə, ondan sonra biz müalicə edirik ki, bunda bu nədir. Ona görə mütləq birinci həkim... Pasiyentin ilk növbədə şikayətlərini duymaq lazımdır ki, ən əsası həkim bilsin ki, hansı müayinə üsula yollatsın və yaxud da ki, hansı analizləri tələb etsin. Odur ki, əziz izləyicilərimiz, diqqətli olun, öz başına gedib hər hansısa bir müayinə üsullarından istifadə etməyin, yararlanmayın. Çünki ola bilsin ki, gedib MRT eləyəcəksiniz, amma doğru söylədi Coşqun doktor ki, bəlkə də etdiyiniz o MRT-nin nahiyyəsi düzgün deyil. Tutaq ki, sizə lazım olan sahə tamam başqa fərqli də olacaq. Bəlkə də indi hər halda siz daha yaxşı bilirsiniz, onları yönəldirsiniz ki, mənə bu hissə lazımdır ki, dəqiq məlumatı əldə edeyim. Bir söhbətimizi davam etdirək və hər halda onurğa ilə bağlı şikayətlər olduqda ilk növbədə ya nevroloqa gedib müraciət edirlər, ya travmatoloqa, daha sonra onlar yəqin ki, sizə neyrocərraha da bəzən müraciət edirlər, bəzən fizioterapevtə müraciət edə bilərlər xəstələr. Təbii ki, müayinə nəticəsində bilinir ki, bunun dərdi nədir və ondan sonra daha differensiasiya gedir ki, bunu cərrah baxsın, yoxsa fizioterapevt baxsın, yoxsa alqoloq baxsın. Amma istənilən halda hər üç həkim izlədikdən sonra özü yönləndirir ki, bizim xəstəxana da elədir. Bizim xəstəxanada biz bu kimə müraciət edir, biraz xəstənin əlbəttə bayaq dediniz tanışım. Yəni, daha əvvəl getdiyi həkim və ya tanışı, birinci onlara müraciət edirlər çox vaxtı. Bizim xəstəxanadakı belə bir üstünlük var ki, bizə gələn xəstələrin hamısını Coşqun doktor görür. Coşqun doktora gələn xəstələrin hamısını mən görürəm. Nevropatoloqumuz görür. Yəni, bundan xəstə 4 dənə müayinə ödəmir. Birin müayinəsi kimə getsə, biz yenə öz aramızda... Həm bunu yaxşı ki, söylədiniz. Biz öz aramızda danışırıq və əl olur ki, misal üçün, Coşqun doktor deyir ki, əməliyyatlıq deyil, mən deyirəm, buna heç müdaxilə də lazım deyil. Ya fizioterapevt və ya nevropatologun müalicəsi ilə bu iş devam edir. Bizim bir dənə prosto belə bir şey deyim ki, həqiqətən bizim insanlarda biraz belə həkimlərə qarşı çox inamsızlıq yaranır bir çox şeydir. Biz nəticədə həkimlər də insandır. Bizlər xəstənin həm müalicə eləyib, həm də xəstəni qorumaq üçün çalışırıq. Doğrudur, həm də o psixoloji vəziyyəti də düşünürsünüz. Bəli, bizdəki bu multidisipliner dediyimiz şey budur. Biz bir-birimizdən xətrimizə dəymirik. Coşqun doktorun xəstəsində, mənim xəstəmə Coşqun doktor baxınca ikimiz də bir-birimizə dəstək kimi eləyirik bunu. Amma xəstə üçün bu multidisipliner bir müdaxilə olur. Onun üçün... Amma onu da söyləyim ki, bəzən bax belə ekstrem vəziyyətlərdə insan özünü itirir. Baxmayaraq ki, yəni çevrəmdə həddindən ziyadə çoxlu həkimlərim var. Amma buna baxmayaraq yenə də o anda belə təşviş içində olursan, bilmirsən ki, nə edəsən. Həmən yadına düşür ki, mərkəzi klinikaya. Mərkəzi klinikaya gəldik. Doğrudur, təcili yardıma sağ olsunlar bizə ilk yardımı göstərdilər. Və daha sonra artıq biraz o ağrı səngidikdən sonra, daha sonra artıq başa düşürsən ki,
hər şey yaxşıdır, bu ağrı keçdi və artıq necə deyirlər, ayaq başa, artıq insan bilir ki, hə, nə edə bilərəm və kimə müraciət eləyə bilərəm. Biz bugün onurğa xəstəliklərindən danışırıq. Bayaq biraz anons etmişdik ki, irəliyən dəqiqələrdə əməliyyatlardan da danışacağıq. Bugün nə kimi yeniliklər var? Bugün yeniliklər təbii ki, minimal invaziv əməliyyatlardır və həm cərrahiyyədə minimal invaziv əməliyyatlar, həm də belə deyə, perkutan, yəni heç kəsik olunmadan icra olunan minimal invaziv əməliyyatlardır. Cərrahiyyədə minimal invaziv əməliyyatlar təbii ki, kəsiyin az olması, girdiyimiz nöqtədə belə deyə, təbii ki, əməliyyat vaxtı intraoperativ skopi kontrol, yəni rentgen kontrol nəticəsində giririk və dəqiq bilirik ki, hara giririk. Yəni, 100 dənə başqa fəqərələri açmamaq üçün. Həmin yeri təsbit etdikdən sonra təbii ki, yaranın daha balaca olması üçün biz xüsusi, belə deyək, dərin yaraları göstərən mikroskoplar, endoskoplar vasitəsilə həm sümü daha az götürürük və sonucda onurğa aparatına daha az zədəb vermiş oluruq. Həm də ki, xəstə daha az qan itirir, daha az, daha tez sağalır və həmin nahiyəni təsbit etdikdən sonra dediyimiz bu alətlər vasitəsi minimal invaziv üsulla biz bu əməliyyatları edirik. Yəni, bundan əlavə, əgər xəstələrdə daha böyük əməliyyat lazımdırsa, onu da maksimum az kəsiklərlə etməyə çalışırıq. Bu bizim, belə deyək, yeniliklərdir. Bundan əlavə, yeniliklərdən biri də əməliyyat zamanı biz dediyimiz ki, uzun dönəm sonuçlar əldə etmək üçün həmin fəqərə, patolojik fəqərəni də möhkəmlətdirmə işləri aparmaq. Yəni, füzyon dediyimiz xüsusi implantlar vasitəsilə bir o fəqərəni, yaxın fəqərləri bir-birindən birləşdirmək və həm arxadan, həm öndən fəqərarası məsafəyə də xüsusi implantlar qoyaraq, keyçilər qoyaraq 360 dərəcə, yəni həm ön, həm arxa füzyon yaratmaq və dekompresiya etmək. Bu, ən müasir müalicə üsullarıdır ki, biz degenerativ proseslərdə tətbiq edirik. Fərqi yoxdur, həm boyunda ola bilər, həm döş fəqərələrində ola bilər, həm də bel fəqərələrində. Bütün fəqərələrdə yəni, icra edirik, yəni edə bilərik bu əməliyyatları. Verilişin əsnasında, söhbətimizin əsnasında hər birimizi narahat edən məsələlərdən biri də budur ki, biz necə eləyək ki, onurğamızı qoruyaq? Ki, vaxtından əvvəl tutaq ki, bu problemlərlə üzləşməyək, qıda, yəni xüsusi diqqət yetirməliyik, nə etməliyik? Ən vacibi maye. Mayedir, yəni, maye içməliyik. Bütün onurğaları qorumaq üçün ən vacib şey bol maye tükətməkdir. Və idman dediyimiz, əlbəttə hamımız bilirik ki, idman vacibdir, idman yaxşı şeydir, amma idmanın bir hüdudu var, bir sərhədi var. Yəni, durmadan idman eləmək olmaz. Həm elədiyimiz hər idmanda, yəni hər əzələ qrubunu gücləndirəndə eyni əzələ qrubunu sonra gərmək lazımdır. Dartmaq lazımdır ki, qısa qalmasınlar. Çünki bütün artrozların ən böyük səbəbləri əzələ qısalığıdır. Onurğadakı ən böyük problemlər onurğa ilə əlaqədar problemlərin yanında onurğanın ətrafındakı paravertebral dediyimiz əzələlərin gərginliyidir. Yəni, biz durmadan oturduğumuz üçün o onurğamızın ətrafındakı əzələlər durmadan spazmda, gərgin qalır. Və bunlar getdikcə o onurğaları bir-birinə, əzələlər qısaldığı üçün bu onurğalar bir-birinə yaxınlaşır. Yaxınlaşma əsnasında da normal bir şeydir, iki dənə bərk bir şeyin arasında bir şey sıxanda nə isə pırtlayıb pıtıq olacaq, qırıcı olacaq. Çox yaxşı deyəcək. Bəli, onun üçün o onurğa əzələlərini sadəcə gücləndirmək deyil, onu eyni vaxtı gərmək və ya Rusların dediyi rastyaşqa əzələlər, hərəkətləri mütləq eləmək lazımdır. Bir də ki, çalışmaq lazımdır ki, eyni vəziyyətdə yarım saatdan çox durmamaq. Əgər işimiz oturaq işdirsə, arada bir 40 dəqiqədə birimi, bir saatda birimi durub, heç olsa bir-iki hərəkət eləyib o onurğa əzələlərimizi və ya boyun əzələlərimizi, çünki biraz əvvəl biz onurğa deyəndə bel-bel kimi danışırıq, amma onurğanın ən vacib tərəflərindən biri də boyundur və ən çox istəmədən zədələdiyimiz tərəf boyundur. Hal-hazırda müasir ən böyük problem telefondur. Hamının boyun aşağıdır. Onun üçün boyundakı o əyim də pozulur. Boyundakı bütün problemlər, yəni bütün əzəllər gərilir, baş ağrıları. Belə deyim, bizim poliklinikaya bir həftə ərzində haradasa bir 30-40 dənə baş ağrısı gəlir. Bunların, bu baş ağrıların
yarısından çoxu boyun məişəlidir. Yəni bizə miqren və ya nədir deyə gəlirlər, amma bunların bir çoxu boyunla əlaqədar, boyundakı dinamikanın pozulması ilə əlaqədar problemlərdir. Bu ümumiyyətlə elektronik cihazlar peyda olduğu gündən sanki həyatımız kabusudur. Amma diqqət etmək lazımdır. Kompüter arxası işləyir isə başınız belə olmayacaq. Kompüter biraz göz hizasına gətirib düz oturmağa çalışacaqsınız və ya oturursunuzsa bu məktəb vaxtı yadınızdadırsa müəllimlər həmişə qamətvi düz tut deyib. Amma o bütün gün belə oturmaq. Amma biz özümüz belə danışa-danışa bir də görürsünüz ki, sanki yayılmış bir poza keçirik və artıq... Çünki əzəllər yorulur. Əzəlləriniz durmadan gərilir. Bir müddət sonra artıq yorulur, özünüzü boş bıraxır. Onun üçün arada durub hərəkət eləmək lazımdır, başqa əzəliyə güc vermək lazımdır. İlqar bəyin sualı var. Hər vaxtınız xeyir olsun. Xoş gəldiniz. Salam, xoş gördük. Salam, xoş gördük. Əslində, mən özüm də əvvəliyyəm, gələn tibb universitetinin məzunuyum. Amma problem nədir? Mən də doktor, coşqun doktorundan bayaqları dedi ki, yaxşı olar ki, MRT olunmasın, birbaşa həkimə müraciət edir. Amma mən biraz vaxtı qabaqlayıb MRT olundu. Mən də demək, həm bel fəqərəsində təqərlər arası 5 mm ölçüdə 2 dənə yırtıq müəyyən aşkarlanıb. Həm də göz fəqərəmdə protruziya var. Belə deyək, ümumi 3-4 yırtıqdan söhbət edilir bütünlükdə. Amma hərəkət məhsusiyyətim yoxdur, kilometrlərlə avtomobil idarə edirəm. Sadəcə olaraq boynumda ağrılar olur, çiyinlərimə belə deyək ki, paraketikular vuran ağrılar olur, baş ağrılarım olur ara sıra. Yəni, bu qədər səbəb salaladınız, siz narahat edən bir məsələ yoxdur. Baş ağrılarınız var, protruziyanız var. Yəni, İlqar doktor müəllim demək istəyir ki, belimdə yırtıq var, amma narahat eləmək. 5 mm yırtıqı var. Əməliyyat olmalı, sırf yoxdur, doğru mu? Kiçik-kiçik ağrılarım var. Amma belə deyə dözərək yaşayıram. Allah ömür nəsib eləsin. Sizin əsas sualınızın, İlqar müəllim, sizin əsas sualınızın məqsədi budurmu? Əməliyyat olmazsınızmı, yoxsa yox? Əməliyyat olmazmı, yoxsa nə eləyəm? Hal-hazırda fizioterapevtik müalicə alıram, karpazim vasitəsilə tona paraz eləkdirəm. Yəni, bunu davar mı, yoxdur? Sizin yanınıza gəlin bir vizual müalicə. Təşəkkür edirəm, çox sağ olun. Çox bir uzun bir giriş oldu. Mən əslində İlqar müəllimin dərdini başa düşdüm. Burada... Sadəcə İlqar müəllimə demək istədiyim odur ki, bir kərə yırtığın 5 milim, 7 milim, 11 milim olmağa heç vacib deyil. Bizim müalicə elədiyimiz əslində yırtıq deyil, xəstədir. Əgər xəstənin 11 milimi var, amma şikayəti yoxdursa, biz onu müalicə eləmirik, əməliyyat eləmirik, invaziv girişimlə diskini əritmirik. Əgər şikayəti varsa eləyirik. Belə də mən başa düşdüm ki, İlqar müəllim belindəki qırıcan deyir, amma şikayəti boyundur. Çiyin dediyi hamısı boyundan da baş ağrısı. Biraz mənim əvvəl dediyim kimi, bilmən boyun MRT-si çəkilib də yoxsa yox. Amma demək istədiyim təkcə odur ki, bizim yırtığımızın millimetr nə qədər olduğu vacib deyil. Amma ola bilərmi ki, yırtıq sinir... var, sadəcə o ağrı verməsin? Ola bilər və ona biz heç nə eləmirik. Ola bilər və belə xəstələrə yalnız fizioterapiya maksimum məsləhət görür. Yəni, cərrahi əməliyyat. Fizioterapiya da dediyimiz, o biraz əvvəl dediyim idman hərəkətləri. Əsasən, bu müalicəvi idman. Əslində, bunu da bir həkim nəzarəti altında olmadı. Yəni, insanlar özləri fizioterapevtik hərəkətlər etməməlidir. Yəni, ən azından bir həkimdən soruşmalıdır, fizioterapev həkimindən ki, necə etsəm yaxşı olar, necə etsəm bu ağrılar keçər. Yəni, bizdə də bu fizioterapevlər var bizim xəstəxanada. Yəni, onlardan ən azından bir 2-3 kurs dərs kimi alıb elə etmələri. Daha sonrası evdə davam etmələri məqsədə uyğun. Çox doğru vurğulayırsınız. Siz danışdıqca bir haşiyə çıxacağım. Əlbəttə, biz hər zaman sağlam həyatdan danışırıq və bir gün qərara gəldim ki, artıq mən də idmanla məşğul olacağım və o qədər böyük bir həvəslə bu idmana başladım ki, o qədər sürətli yürüməyə başladım hər gün bir neçə saat ərzində və gündən bir günü anladım ki, o qədər yük salmışam ki, damarlarımda artıq genişlənmə baş verdi, az qala əməliyyatda olacaqdım. Ki, yəni, bunu nə üçün söylədim ki, öz başına heç bir şey etmək olmaz. Biz adətən çox sevirik ki, artıq bugündən həyatım dəyişdi, bu maya deyiriksə, lazım olan qədər içməliyik, elə deyilmi? Aşırı dərəcədə, yəni məcburən gün ərzində 3-4 litr suyu məcbur edərək içməyə ehtiyac yoxdur. Çünki suyu da artıqlamasında içəndə də o da bir ziyan verir insana. Odur ki,
İstənilən halda yolumuz həkimdən keçir. Burada əsas məsələ odur ki, hansı həkimə müraciət etməliyik? Yanlış həkim olmasın, yanlış bizi diaqnoz qoyulmasın, yanlış vaxt etkisi olmasın və son nəticədə çox üzr istəyirəm, yanlış bilib də əməliyyat edib, sən demə, tamamilə başqa bir problemi var imiş, başqa bir nahədə bir əməliyyat olunub. Yəni, əsas odur ki, biz sizi doğru ünvana yönəldək və bu işdə biz sizə yardımcı olacaq. Hər zaman bunu söyləyirik, çünki 5 ildir biz bu proqramı aparırıq, təqdim edirik sizə və ümidvaram ki, bu sahədə müəyyən qədər insanlara da yardımcı olmuşuq. Adətən üzrə biz heç bir zaman söyləmirik bunu, çünki düşünürəm ki, heç etik olaraq da doğru deyil. Bilənlər onsuz da bilir. Yetər ki, insanlara bir xeyrimiz dəyilsin. Sabirabaddan bir zəngimiz var. Hər vaxtınız xeyr olsun. Salam əleyküm. Xoş gəldiniz. Bugün deyəsən, beli ağrıyanların əksəriyyəti kişi xeylaqlarıdır. Mən sualım, həkimə sualım vardı, verə bilərəm. Əlbəttə, buyurun. Mən iki dəfə onurğamı MRT elətdirmişəm, boyun onurğamı. Heç bir yırtıq yoxdur. Amma diaqnoz qoyublar ki, deyim də bu saat 7-ci T2 ağırlıq sekanslarda zəifləmişdir bu sözü. İki dəfə iki kurs vacib olunmuşam, hərəsi ay yarım, ay yarım. Yenə də kürəyəndə narın ağırlar qalır. Sol kürəyimdə bu lafatqanın altında belə onurğaya yatın yer. Azmaz yenə ağrımıram. Mən xahiş elərdim ki, doktora da... Sizə diaqnoz nə qoyuldu? Çox üzr istəyirəm. Diaqnoz burada əlimdədir. Qoyulub ki, 7-ci 2 T ağırlıqlı seleksiyalarda zəifləmişdir. Aydın oldu mu? Bu spondiloz bənim biraz... Nə zəifləmişdir dedi? T2-T7 fəqrarası diskin deformasiyası dəyişilmişdir. Dəyişiklikləri nəticəsində intensivlikləri T2 ağırlıqlı sekanslarda zəifləmişdir. Bax, budur. Ancaq bu diaqnozu budur. Çox sağ olun. O biraz əvvəl mən ilk başda mövzu başlayanda danışdığım degenerativ disk dediyimiz qara disk dediyimiz bir şeydir. Bu əsasən diskin mayesini itirib və diskin özündə xırda-xırda çatlar meydana gəlir. Bu necə ki, torpaq quryadır, necə ki, çat deyil. Eyni şeydir. Bəli. Bunun əlbəttə ki, müalicəsi fizioterapiyadır, idman hərəkətləridir. Amma danışdığı şikayətlər, o dedi, lapatkamın arxasına vurur. O şikayətlər degenerativ diskdən çox faset oynağının şikayətlərinə oxşayır. Onun üçün onun MRT-ni bir daha baxmaq lazımdır. Amma degenerativ diskdə elədiyimiz əlbəttə fizioterapiyadır, bol maye tükətməkdir. Bir də əgər bunlar xeyir görməsə, bizim aidit dediyimiz, o biraz əvvəl siz dediyiniz yeniliklərdən, biz yenə bu diskin içinə, diqqətlə izləyək. Bu diskin içinə bir dənə katetrla giririk. Burada görsəndik kimi bu sinir belə diskin ətrafın innervasiyasını göstərir. Yəqin görürsünüz. Aha, görürük. Biz bir katetrla bu diskin içinə giririk və diskin içində burayla katetr özü labil katetrdir. İstədiyimiz yöndə yönləndirə bilirik. Belə diski çevrəsin, yəni çevrə boyunca belə ilərləyirik. İçini doldurursuz sanki. Yox, gəlir belə o elektrod kimi bir şeydir. Aha. Və sonra biz o elektrodla, radiofrekans üsulu ilə yandırdığımızda bu görsənə sinirlərdən içəri diskin içinə sinirlər gedir və o degenerativ diskdə onun bu diskdir mi yoxsa bu yox burada əslində disk belə dediyimiz mayedir. Əslində disk ətrafı ilə içi eyni deyil. Ətrafı anus fibrozus dediyimiz daha belə deyim içi gel oxşar. Gelə bənzər bir marmelata oxşayan bir şey düşünün, disk düşünün və onun ətrafını nazik bir simlə çoxlu-çoxlu doladığınızı düşünsəz, diski təxmini təsvir eləyə bilərsiniz. Və yırtıq deməkdə o simin bu posterior tərəfə, yəni sinir kökləri və onurğa beyni gedən tərəfdə o simlərin qırılıb, bu marmeladın o simlərdən çıxıb onurğa beyninə və ya sinir kökünə, sinir kökü budur. Toxunmağı deməkdir. Bu, sizə belə loğru dilində patologiyanı başa saldıq, nə deməkdir? Çox güzəl başa saldınız. Biz o aidit dediyimiz üsulla, o anulsların arasından keçib, çatlamaq dediyimdə həmən o simlərin xırda-xırda qırıqları olduğunu düşünün. Biz o simlərin içi ilə, elektrodla gedib yandıranda o çatdaqlara normal
fizyolojik, patolojik olarak o çatlakları vücut düzeltme için orada lazımsız sinirler, lazımsız damarlar gönderir. Hı hı. Ve o sinirler ciddi ağrılara sebep olur. Biz o sinirlerin arasına gönderdiğimiz elektrodu yandırdığımızda hem o patolojik sinirler yandırmış oluruz, hem de sinirlerin birbirine bitişmeyini, berpa olmasını artırırız. Esas o. Daha sonra da o cignatin diskler, o sinirler kırıldıkça oradan disk çöle çıkınca nüve, o marmelat görüntülü nüve çöle çıkınca yırtık dediğimiz esas şey, böyle insanlar tesvir etsin diye dedi. O cignatif diskte olunan muhaliceler odu, ama hastanın büyük ihtimalle fasetlerinde de problem var. Faset de dediğimiz yine çok yakışı oldu bunu. Faset dediğim bu yan çıkıntıların, bu gördüğümüz burada bu mavi renkli şey fasetin bir tarafıdır. O birisi de burada biri aşağıda biri yukarıda gösterir, ama esas bak böyle gelir diskler. Bir aşağıdaki onurganın oynak çıkıntılarıyla yukarıdaki oynağın yanındaki çıkıntılar birbirine, bak böyle gösterin, birbirine oynak meydana getirir. Bu oynaklarda göründüğü gibi ayrı bir sinirler gelir. O sinirlerin blokadası sonucunda bu oynağın etrafında meydana gelen ligamentlerin hipertrofiyası yine bu onurga beynine veya sinir köküne basarak, hı hı, o biraz evvel stenoz dediğimizin patoanatomiyası da odur. Biz bunları blokada eleyince bura gelen sinir yok olur ve bu ligamentler ister istemez atrofi olunur. Normal hala dönüşür. Ama müvekkati bu ağrını sanki. Değil, müvekkati değil. Bu elediğimiz işten sonra bir 10 gün, 15 gün sonra tesir gösterir. Çünkü bunun atrofi olmak için vakt lazımdı, ama netice alsak uzun müddetli neticedir. Hı hı. Ama her defa elbette ki istediğimiz neticeni alamayabiliriz. Gördüğünüz gibi bizim maketimiz de emin ellerdedir. Maket süper. Ama ve demek ama ki bu düştü, anatomiden daha yaxşı gösterdi. Bu dediğimiz blokada o zaman aynı zamanda muhalicevi de. Muhalicevidir. Adı halk arasında blokada gelir, ama aslında bu muhalicevi bir üsuldur. Biraz evvel dediğim o aydıt. Yani degeneratif diskte, ki degeneratif diskin bir böyle bir şeyi var. Degeneratif diske başka bir invazif müdahale elemeyin veya ameliyatla eleyip orada neyse elemeyin bir şeyi yoktu. Hı hı. Çünkü bu onun artrozudur. Bundan korumak lazımdı. Korunandan sonra da bir tek ağrını götürüp yine dediğim gibi medikamentoz ve idman hareketleri. Biz bilirik ki, ümumiyyətlə, orqanizmin kövrəkliyi bu yaşla irəli gələn bir məsələdir və eyni zamanda kalsiumun əksikliyi də elə deyilmi? Yəni, həkimə getmədən bir profilaktik olaraq kalsium alıb da qəbul eləsək, sanki özümüzə kömək edə bilərikmi? Yox, yoxsa düzgün deyil o. Bəli deyim, kalsiumun əksikliyi əlbəttə ki, onu, təkcə onurğada yox, bütün lokomotor sistemi dediyimiz hərəkət sistemindəki pozğunluqlara səbəb olur, amma kalsiumun artıqları da ona səbəb olur. Hı-hı. Artroz dediyimiz zaten o oynaqlardakı kalsiumların birikimləridir. Və tək başına kalsium da düz gəlmir. Burada fosfor da vacibdir, vitamin D-nin miqdarı vacibdir. Onu da deyim, Azərbaycanda bizə müraciət edən xəstələrin 80-90%-ında D vitamini əksikliyi var. Bu da bizim günəşli bir ölkədə yaşamağımıza baxmayaraq hamımız bağlı yerlərə qaçırıq, günəşdən qaçırıq. Nə ilə əlaqədar? Nə qədər insanların bağlı həyat tərzi ilə. Çünki belə, ən çox vitamin D-nin ən yüksək səviyyədə olduğu yer Norveçiya, Finlandiyadır. Halbuki ən az günəş onlarda var. Çünki onlar günəşə doğru qaçır, biz günəşdən qaçırıq. Azərbaycanda D vitamini çox aşağı səviyyələrdədir. Günəşin istiqamətindən bu asılı ola bilərmi? Bilməliyəm. Yox, insanların qaçmağı ilə əlaqədardır. Heç kimse bizi güneşin altında gezmir. Ama gezmir ya. Gün ərzində mən daxil, heç kimse güneşin altında gezmir. Hamımız gizlənirik. Dənizə gedəndə də gəlib kölgəli axtarırıq. Doğrudur. Ama D vitamini belə bir şey var ki, D vitaminin vücuddakı miqdarına baxmadan D vitamini almaq olmaz. Aha, tamam, onu soracaqdım. O da ziyan çünkü deyil. Çünki gedim D vitamini tüketim, yani alım dermanını içim, o da düz değil. Ama indi bizim söhbətimizdə dinləsək, istər istəməz hər birimizdə yəqin ki bu problem. Analizinə baxsın. Ama doğrudur. Ya endokrinoloqa geçsin, ya ağrılarıyla şikayet müraciətlə də həkimdən çoxsa, onsuz da baxır D vitaminine.
Amma biraz əvvəl Coşkun doktorun da dediyi kimi heç bir müalicəyə həkimsiz başlamasınlar. Ay, çox təşəkkürümü bildirirəm sizə gəldiyiniz üçün. Düşünürəm ki, bugünkü söhbətimiz maraqlı oldu. Biz bugün onurğa xəstəliklərindən danışdıq. Hər halda bir qismindən danışdıq. Çünki sizin də sahəniz, bilirəm, çox gəlizdir. Burada sırf təkcə onurğa deyil, burada boyun da var, baş da var. Və bəlkə növbəti verilişdə artıq beyinlə əlaqədar olaraq bir çox digər patologiyalara toxunarıq, əməliyyatlardan da danışarıq. Amma ən əsası, onurğa ilə də olan xəstəliklər az deyil və sizin özünüzə də müraciətlər bildiyim qədər az deyil. Amma ən əsası odur ki, dəyərli izləyicilərimiz, ağrı hissi varsa, buna da belə şikayət etmək dəyməz. Çünki ağrı hissi varsa, orqanizmimizdə bir mübarizə prosesində başlamış deməkdir. Elə deyil ağrı mi? Ağrı özüm, ümumiyyətlə, çünki, müdafiə mexanizmi. Doğrudur. Çünki ağrı hiss etmədən, bax, ən qorxulu, təhlükəli an odur. Ağrı hiss etmək. Hiss etmirik və artıq gizlicə müəyyən xəstəliklər öz işlərini görməyə başlayır. Ağrı hissi varsa, əlbəttə ki, ağrının da şiddətli və yaxud da ki, yüngülvari olmasından biz özümüz yəqin ki, hiss edirik. İlkin simptomları biz hiss etdiyimiz kimi. Çünki hər zaman biz deyirik, insan öz-özünün həkimi olmalıdır. Amma bunun tam belə ciddiyinə, fərqinə varmayın. Çünki həkim olmaq üçün insanlar həyatının böyük bir zamanını, vaxtını məhz elmə həsr edilir. Onlardan ikisi bugün bizimlə bərabərdir. Neyrocərrah Coşqun Məmmədov və alqoloq, reanimatoloq Vüqar Abdulkərimov. Hər ikisi də mərkəzi klinikada çalışır. Hər zaman biz söyləyirik, mərkəzi klinikanın üstünlükləri çoxdur. Burada sırf bir şöbə və bir heyət deyil, burada böyük bir komanda çalışır. Həqiqətən də çox peşəkar, öz işlərini bilən və dəyərli mütəxəssislər bir ünvana toplanıb. Buna görə də mən sizin rəhbərliyinizə də təşəkkürümü bildirmək istəyirəm. Çünki bu özü də bir siyasətdir. Bütün bilikli, savadlı, çalışqan insanları bir araya toplamaq və burada böyük bir sistemi qurmaq da asan iş deyil. Sizin özünüzə də uğurlar arzulayıram. Çox sağ olun. Qarşıdan yeni il gəlir, hər şey ürəyinizcə olsun. İlk növbədə sizə can sağlığı arzulayıram və böyük ümidlərlə yeni ilə belə deyək də, sağlam həyatla başlayaq və artıq çox istərdim ki, yeni ildən bir çoxlarımızda artıq tibbi sığortamızda olsun ki, biz də zamanında həkimlərə müraciət eləyə bilək. Çox sağ olun gəldiyiniz üçün. Bugünlük mən sizlə vidalaşacağım, amma yenidən görüşmək ümidlə sizə hələlik bugün deyəcəm. Belə dəyərli izləyicilərimiz, bizi izlədiyinizə görə sizə də minnətdaram. Çox sağ olun ki, varsınız. Siz varsınızsa demək biz də varıq. Çalışın, yedinizə, içdiyinizə və öz səhhətinizə diqqət yetirin. Bizi izlədiyinizə görə təşəkkürümü bildirirəm. Sonda təşəkkürlərim olacaq Lady Sharma. Bu qədər. Qismət olarsa yenidən görüşəcəyik. Sağ olun.